Hoş gördük sizleri, aziz dinleyiciler, aziz tələbələr. Bugün sizin diqqətinizə metrologiya standartlaşdırma və sertifikatlaşdırma fənni üzrə ilk mühazirənin mövzusunu sizin diqqətinizə çatdırırıq. Mövzu belədir ki, metrologiya haqqında ümumi məlumatlar, fiziki kəmiyyətlər və onların ölçü vahidləri haqqında sizə müəyyən məlumatları verəcək. Mühazirənin anlaşılan tərzdə, yəni məntiqi ardıcılığa uyğun çatdırılması üçün belə bir plan nəzərdə tutulub ki, planda aşağıdakı məsələlərin analizi, təhlili nəzərdə tutulur. İlk öncə metrologiya haqqında ümumi məlumatlar, metrologiya sahəsindəki əsas anlayışlar, təyinlər sizin diqqətinizə çatdırılacaq. Müasir metrologiyanın deməli əsas inkişaf istiqamətləri və onun müvafiq bölmələri və onların işinin məzmunu sizin diqqətinizə çatdırılacaqdır. Sonra fiziki kəmiyyətlər, onların ölçü vahidləri, ölçü şkalalarının əsas növləri, tipləri sizin diqqətinizə çatdırılacaq. Fiziki kəmiyyətlər sistemi nədir? Bu fiziki kəmiyyətlər, kəmiyyət vahidləri sisteminin hansı növləri vardır? Bunlar haqqında sizə bir müəyyən məlumatlar veriləcək və ən nəhayət ölçülən kəmiyyətlər haqqında sizə məlumatlar veriləcəkdir. İlk öncə nəyi sizin diqqətinizə çatdırmaq istəyirəm? Deməli, əziz dinləyicilər, əziz tələbələrimiz, sizi yeni tədris ilinin başlanması münasibətilə təbrik edirəm. Sizə işlərinizdə müvəffəqiyyətlər, uğurlar arzu edirəm və arzu edirəm ki, bu bütün cəmiyyətimiz, dünyamız bu pandemiya dönəmində bu bəladan tez, qısa zamanda hifz olunsun. Deməli, indi isə mühazirəmizin məzmunu ilə bağlı bəzi məqamları sizin diqqətinizə çatdırmaq istəyirəm. Məlumunuz olsun ki, metrologiya standartlaşdırma, sertifikatlaşdırma fənni, deməli, üç bir-birini qarşılıqlı tamamlayan fəaliyyət sahəsinin, yəni metrologiyanın, standartlaşdırmanın və sertifikatlaşdırmanın məcmusundan ibarətdir. Yəni, bir məsələni xüsusi olaraq vurgulamaq istəyirəm ki, deməli, metrologiyasız müasir fəaliyyət, müasir xidmət, müasir istehsalat təsəvvür etmək qeyri-mümkündür. Nədən? Çünki əgər hər hansı belə deyək də istehsalat sahəsində bu və ya digər iş, əməliyyat, proses yerinə yetirilirsə və burada ölçmə işi həyata keçirilmirsə, deməli, göstərilən xidmət yaxud da yerinə yetirilən əməliyyat yaxud da iş, hazırlanan məhsul məmulat təbii ki, bunun keyfiyyəti haqqında fikir yürütmək şübhə doğuran məqamlardan biridir. Ona görə də metrologiyanın deməli haqqında belə deyək ümumi məlumatlardan danışarkən nəyə xüsusi diqqət yetirilməlidir? Metrologiya adından da məlumdur ki, iki sözün birləşməsidir. Yunan sözləridir. Metros ölçürəm, logos elm. Yəni ölçmələr haqqında qısacası tərcüməsi ölçmələr haqqında elmdir. Bu ölçmələr haqqında elm olması, yəni unutmayın ki, əziz dinləyicilər, burada meteorologiya ilə metrologiyanı qarışdırmaq olmaz. Meteorologiya bilirsiniz ki, tamam başqa fəaliyyətdir, yəni ki, hava proqnozu, hava ölçmələri ilə məşğul olan sahədir. Meteorologiya isə, bizim haqqında danışdığımız məsələ isə, istehsalat sahəsində müxtəlif proseslərin çərçivə prinsipinə, yəni ki, o müxtəlif proseslər bilirsiniz ki, istər kənd təsərrüfatı istehsalatı olsun, istər sənayenin müxtəlif istehsalat sahələri olsun, bu sahələr müxtəlif parametrlərlə müşayiət olunur. Bu parametrlərin də bəlli bir hüdudlarda yaxud da ki, idarə olunması tələbi bizim qarşımızda qoyulursa, bu parametrlərin müəyyən ölçmə vasitələrindən istifadə edilməklə, deməli, idarə olunması tələbi qoyulduqda biz bu parametrlərin müvafiq ölçmə vasitələrindən istifadə etməklə deməli bu nəzarəti idarə etməni təmin edə bilirik. Bu ölçmə vasitələrinə qədər, yəni ki, müasir dünyamızın keçdiyi inkişaf yoluna nəzər salanda görürük ki, bizim əcdadlarımız metrologiyanın ilkin əlamətlərindən ta qədim zamanlarda istifadə etmişlər. Özləri də bilmədən, belə deyək də, belə demək mümkündürsə, deməli, körpülərin salınmasında, üzlərin məişət şəraitini, yəni həyat şəraitini, müdafiə istehkamlarının qurulmasında və s. məsələlərdə, tutaq ki, liman hissələrdə yaşayan əhali, tutaq ki, gəmiçilikdə, özlərinin, yəni balıq ovunda və s. belə deyək də, fəaliyyət sahələrində işləyərkən özlərinin alət ləvazimatlarının hazırlanmasında, demək, müəyyən baza prinsip, baza prinsip də demək, biraz yersiz səslənir, yəni nəyi nəzərdə tuturam? Elə ölçü, elə qaydalardan istifadə ediblər ki, və zaman keçdikcə bu istiqamətdəki fəaliyyətləri təkmilləşməyə başlayıb, yəni onlardan, belə deyək də,
kərpiçlərin, eyni ölçüdə kərpiçlərin kəsilməsi, eyni ölçüdə müxtəlif tutumlu qabların, belə deyək də, bizim qədim əcdadlarımız, məsələn, bugünkü Azərbaycan ərazisində yaşayan bizim əcdadlarımız, yəni ki, yayda yaylaq, qışda qışlaq məsələsi, belə bir şey fəaliyyətlə məşğul olublar. Yəni, nədir? Yay havalar isindikdə özlərinin malqarasını daha sərin ərazilərə köçürüblər və bu zaman maldarlıq məhsullarının xarab olmaması, yəni ki, qış dönəmində istifadəsi üçün, saxlanması üçün müxtəlif qablar hazırlanıb. Və ilk dönəmdə tarixdən də bunu bilirsiniz yəqin ki, yəni daş dövrü olub, təbaşir dövrü olub, tunç dövrü olub, dəmir dövrü olub və s. dövrü olub. Yəni ilkin mərhələdə qədim əcdadlarımız deməli müxtəlif materiallardan, yəni xüsusilə cilt torpaq materiallardan istifadə etməklə, müxtəlif qablardan istifadə etməklə, deməli, ət məhsulları, südün, süd məhsullarının, bəhməzin, balın və s. mayı halında olan yaxud da ki, un məmulatlarının, yaxud da ki, buğdanın saxlanması üçün müxtəlif fərqli tutumlara malik qablar, tutumlar hazırlayıblar və bu tutumların hazırlanmasında onlar, indi bugün də görürsünüz, bəzi sənaye məhsullarının belə deyək də, beynəlxalq bazarda hərraçda satışa çıxarılmasında görürsünüz ki, istifadə olunur. Deyirlər ki, dünya bazarında hərraçda bir barel neft, bir barel varil, yəni çəllək deməkdir, 159 litrə uyğun gəlir. Yəni qədim insanlar, məsəl üçün, vedrə, çəllək, boçqa, put, miskal və s. vahidlər deməli yaranıbdır. Bugün də onlar təkmilləşdirilmiş formada yeni vahidlərdən istifadə etməklə həyata vəsiqə qazanmışdır. Mənim dediyim nədir? Yəni metrologiya kifayət qədər böyük təkamül prosesi, inkişaf prosesi keçmişdir. Bu inkişaf prosesində deməli bu insan ətraf aləmin təsirlərindən qorunması üçün, öz həyat fəaliyyətini daha da yaxşılaşdırmaq üçün, yaxşı mühafizə olunmaq üçün, ətraf mühit təsirlərindən yaxud da ki, düşmən hücumlarından qorunması üçün öz həyat fəaliyyətlərini daimi təkmilləşdirməyə, yenilənməyə doğru addımlar atırlar. Bunu indi bir, adi bir misalı dedim ki, məsəl üçün, məhsulların uzun müddət saxlanması üçün müxtəlif tutumlu qabların hazırlanması. Yaxud da ki, keçilməsi çətin olan, belə deyək də, çaylar üzərindən körpülərin salınması. Məsəl üçün, Xudafərin körpüsünü deyə bilərik və s. körpülər ki, hələ də orta əsrlər abidəsi olmuş olsa da, yəni bizim babalarımız orada elə bir inşaat, arxitektur, bir abidəsi yaratmışlar və orada istifadə olunan materiallar metrologiyanın elementləridir. Yəni ki, burada kərpiçlər elə ölçüdə kəsilmişdi ki, elə materiallardan o kərpiçlər bişirilmişdi ki, o əsrlər boyu o yağışın, suyun və müxtəlif dinamiki qüvvələrin təsirinə davamlılığını deməli saxlaya bilmişlər. Eyni zamanda at arabaları, at qoşquları müxtəlif yüklərin məsafələrə daşınması üçün o at arabalarının təkərləri, o at arabalarının təkərləri arasındakı məsafə, arabanın oxu ilə yer səthi arasındakı məsafənin qorunması, bunlar hamısı bayaq dediyim o çərçivə prinsipidir ki, bu prinsipləri də əldə rəhbər tutaraq bu və digər məhsul istehsalında ölçülər, yaxud da ki, ölçü vahidləri məfhumu yaranmışdır. Məsələn, hamımız bilirik ki, məsələn, mişar daşından istifadə etməklə, yaxud da ki, hörgü materialı olaraq kərpiçlərdən istifadə edərkən, bunların müəyyən ölçüləri var. Yəni, qalınlığı var, eyni var, uzunluğu var. Yəni, bunların hamısının eyni ölçüdə olması, hazırlanması, məsəl üçün, xüsusi tələb olaraq bunun istehsalçısı qarşısında tələb olaraq qoyulur. İndi bu tələblərin yerinə yetirilməsində həmin o ölçülərin fasiləsiz olaraq istehsal prosesində saxlanması ən mühüm məsələlərdən ibarətdir. Yəni, metrologiyanın keçdiyi inkişaf tarixinə nəzər salmaqla biz bir daha əmin oluruq ki, ta qədim insanlar günü bugünə qədər öz həyati fəaliyyəti prosesində bu işləri yerinə yetirərkən müxtəlif ölçülən parametrlərin, deməli, cari kəmiyyətindən, yaxud da ki, bəlli bir kəmiyyətindən istifadə etməklə öz həyat fəaliyyətlərini qurmuşlar. İndi, belə deyək, bu dediklərimizin fonunda ölçmə haqqında belə bir tərif ortaya çıxır. Ölçmə nədir? İnsanın özünü dərk etmə prosesində istifadə etdiyi, yəni ki, ən qədim peşələrdən biridir ölçmə. Nə isə ölçməklə onun cari bir kəmiyyəti haqqında təsəvvür əldə edilməsidir. Belə deyək, orta məktəbdə də yəqin ki, o tədris dönəmində belə təsadüf olunmuş məsələlərdən biridir. Məsələn, bizim qədim əcdadlarımız, məsəl üçün, həyatında yaxud da ki, fərdi təsərrüfatında olan malqara sürüsünü, yaxud da ki, digər, belə deyək də, mal mülkünü
necə uçotunu apara bilibdir. İndi qədim insanlar hələ bir rəqəm say ortaya çıxanatan yəqin ki, bunu rəng əlamətlərinə görə, yaxud da ki, digər hansısa bir əlamətlərinə görə müəyyənləşdiriblər. Zaman gəldikcə artıq bunu saymaq, müəyyənləşdirmək məsələsi ortaya çıxıb. Yaxud da ki, belə deyək, arxeoloji qazıntıların nəticələridir ki, qədim Romada, Genuya limanında, yaxud da ki, Neapol limanında orada konveyer sulu ilə gəmilər istehsal olunub ki, bu gəmilər istehsal olunanda belə deyək də, əvvəlcə bilinmirdi ki, bu hərbi təyinatlıdır, yoxsa ticari gəmidir. Yəni, bunların, belə deyək də, bazası eyni olub, konveyer yolunun hazırlanıb, tam iş bitdikdən sonra bunun göyərtəsinə, təyinatına uyğun təhsizatlar orada yerləşdirilmişdir. İndi təsəvvür edin ki, bu bizim eradan əvvəl baş vermiş hadisələrdir. Artıq 2020-ci ildə yaşayırıq, yəni bu dönəmdə bu sahələrdə texnologiyalar o qədər təkmilləşdirilmişdir ki, burada yüksək ölçmə dəqiqliyi tələb olunur və bu ölçmə dəqiqliyinin təminatı üçün, bu ölçmələrin dəqiqliyinə nəzarətə saxlanmaq üçün, saxlanması üçün kifayət qədər yüksək dəqiqlikli ölçmə vasitələri yaradılmışdır. İndi bu ölçmə vasitələrinin yaradılmasında metrologiyanın əsas postulatlarından biri də odur ki, fiziki kəmiyyət məfhumu deyilən bir məfhum var. Bu fiziki kəmiyyətin deməli qiymətinin deməli etalonlardan işçi ölçmə vasitələrinə ötürülməsinin təmin olunması. Yaxud da ki belə deyək, başqa sözlə desək, tutaq ki sual olunur. Metr uzunluq ölçüsüdür. Bu nədən bildik ki, tutaq ki 100 sm yaxud da ki 10 desimetr, 1000 mm, 1 metrdir. Bunu kim müəyyənləşdirdi? Yəni belə deyək də 18-ci əsrdə, 17-ci əsrin sonlarında deməli, bu istiqamətdə adımlar atıldı, yəni məlumunuz olsun ki, belə deyək, metrologiyanın deməli, təşəkkül tapmasının elə belə deyək də ilk tarixi həməs 18-ci əsrin sonuna təsadüf eləyir. 1791-ci ildə Fransa parlamentində, deməli, məclisində qərar alındı ki, arxiv metri, yəni ki, uzunluq ölçüsü olaraq metr qəbul olundu və bir də arxiv kiloqramı, yəni ki, kütlə çəki ölçü vahidi olaraq kiloqram qəbul olundu. Ondan sonra zaman-zaman bu istiqamətdə adımlar atıldı. Məsələn, uzunluq vahidi olaraq santimetr, çəki kütlə vahidi olaraq milliqram, zaman vahidi olaraq saniyə qəbul olundu. Sonra texniki, fiziki vahidlər sistemi, santimetr, qram, saniyə, bəzi ədəbiyyat mənbələrində SGS, MKGS, yəni ki, metr, kiloqram, qüvvə, saniyə və s. kimi deməli, vahidlər sistemi yarandı, ancaq zaman keçdikcə bunlarda da müəyyən qüsurların olduğu ortaya çıxdı və bunların üzərində yenidən işlənmələr, əlavələr, düzəlişlər daxil edilməklə son olaraq ötən əsrin 90-cı illərində deməli, kəmiyyət ölçü və çəkilər üzrə baş konfransın son qərarına görə belə deyək ki, müəyyənləşdirildi ki, fiziki kəmiyyətlərin hansı vahidləri əsas hesab olunur, hansı vahidlər törəmə fiziki kəmiyyət vahidləri hesab olunur. Bir məsələni də burada xüsusi vurgulamaq istəyirəm ki, ötən əsrin 60-cı illərində qəbul olunmuşdu ki, tutaq ki, 7 əsas fiziki kəmiyyət var, 2 əlavə fiziki kəmiyyət var, yerdə qalan fiziki kəmiyyətlər isə törəmə fiziki kəmiyyətlərdir. Ancaq bir müddət keçəndən sonra məlum oldu ki, heç də əsas əlavə söhbəti deyil, yalnız əsas fiziki kəmiyyətlər var və yerdə qalan fiziki kəmiyyətlər isə, vahidləri isə törəmə fiziki kəmiyyət vahidləri hesab edilir. Deməli, bu fiziki kəmiyyətlər, belə deyək də, bizim həyatımızda, gündəlik həyatımızda o qədər, belə deyək də, biz kəmiyyətlərlə, fiziki kəmiyyətlərlə rastlaşırıq ki, bu fiziki kəmiyyətlərin hər birisinin, belə deyək də, maddi ölçüsü, yəni ki, kəmiyyəti mövcuddur. Bunun baxılan zaman anında bunun ölçülərinin, yaxud da ki, kəmiyyətinin müəyyən olunması üçün biz mütləq müəyyən əsasa əsaslanmaqla onun o cari qiymətini əldə etmək üçün o əsas deyərkən mən vasitələri nəzərdə tuturam. Bu vasitələrdən istifadə etməklə onun baxılan zaman anında, yaxud da ki, belə deyək, istehsal prosesində, texnoloji prosesin gedişində onun kəmiyyətini biz müəyyən etməyə borçluyuq. Ancaq burada da hədəf ondan ibarətdir ki, yəni ki, elə əvvəl erkəndən olsa da yenə bunu xüsusi vurgulamaq istəyirəm, metrologiyanın əsas prinsipi nədən ibarətdir, əsas mahiyyə məqsədi nədən ibarətdir? Yəni, ondan ibarətdir ki, burada dəqiq ölçmələr təmin olunsun. Ölçmələrin dəqiqliyi təmin olunduğu halda güman olunur ki, deməli, dəqiq ölçmə
dəqiq keyfiyyəti şərtləndirmiş olur. Dəqiq deməli ölçmə dəqiq keyfiyyəti şərtləndirmiş olursa, istehsalın stimullaşdırılması yaxud da istehsal olunan məhsulun rəqabət qabiliyyətliyi təmin olunur. Bu dediklərimizi sxematik olaraq belə təqdim etmək olar. Təsəvvür edin ki, əgər bunu dairəvi şəkildə təqdim etmiş olsa, bu 3 dairənin bu bayaq dediyimiz kimi bizim fənnimizin adı metrologiya standartlaşdırma sertifikatlaşdırma adlandırılır. Burada bu 3 qarşılıqlı fəaliyyətin uzlaşması halında yerinə yetirilən işin yaxud da istehsal olunan məhsulun göstərilən xidmətin keyfiyyəti haqqında fikir yürütmək olar. Əgər burada metrologiyadırsa, burada standartlaşdırmadırsa, burada sertifikatlaşdırmadırsa, buraların kəsişdiyi bu sahəni biz götürsək, burada da hesab olunur ki, keyfiyyət təmin edildi. İndi burada bu məsələlər belə deyək də, hər bir belə deyək də, müvafiq struktur öz funksiyasını yerinə yetirir və bu zaman yerinə yetirərkən burada belə deyək, mən bayaqları çıxışımın əvvəlində dedim ki, çərçivə baza prinsipi. Çərçivə baza prinsipi nədir? Yenə erkəndən olsa fənnimiz deyim ki, spektri genişdir. Çərçivə prinsipi standartdır. Baza prinsipi standartdır. Bu standartın yerinə yetirilməsini istehsalat prosesində saxlayan, nəzarəti saxlayan metroloji xidmətdir. Metroloji xidmətin nəticəsində istehsal olunan məhsul yaxud da ki, göstərilən xidmət bu çərçivə prinsipinin göstərdiyi qaydalara müvafiqdir, yəni standartlığı təmin olunursa, onun deməli, sertifikatlaşdırılması həyata keçirilir. Yəni, bir məsələni xüsusi vurğulamaq istəyirəm ki, məhsul sertifikat əldə edirsə, onun bazara çıxarılması mövcud qanunvericilikdə nəzərdə tutulur. Əks təqdirdə sertifikat olmayan məhsulun, yaxud da ki, göstərilən xidmət sertifikatlaşdırılmırsa, onun həyata vəsiqə qazanması mümkünsüzdür. İndi bu standart nədir? Standart haqqında danışarkən yenə əvvələ gəlirəm. Yəni, burada beynəlxalq standartlar var, dövlətlərarası standart var, regional standartlar var, milli standartlar var, sahə standartı var, texniki şərtlər var və s. Yəni, bunlar hər bir istehsalat sahəsində mövcud. Hər bir istehsalat sahəsində mövcuddur ki, belə deyək, indi metrologiyanı götürmüş olsaq, burada müasir metrologiyanın təbii ki, bölmələri var, hər ona keçməmişdən qabaq bilməniz istəyirəm ki, metrologiyada var, belə deyək, inşaat metrologiyası var, aviasiya metrologiyası var, tibbi metrologiya var, biometriya deyirlər, yaxud da bioloji metrologiya var. Yəni, bu spesifik sahələrdə bu fərqli adlarla adlandırılmasının deməli, məzmunu, mahiyyəti ondan ibarətdir ki, yəni aviasiyadakı texniki tələblər kənd təsərrüfatındakı, kənd təsərrüfatı maşın qayırmasındakı texniki tələblərlə eyni ola bilməz. Yaxud da ki, cihaz qayırmadakı texniki tələblərlə, tutaq ki, traktor qayırmadakı, yaxud da ki, gəlmə qayırmadakı texniki tələblər eyni ola bilməz. Yəni, biz bu nə deməkdir? Cihazlardan istifadə etməklə bu və ya digər məhsulun parametrlərinin normativlərdə, yəni standartlarda əks olunmuş hüdudlar çərçivəsində yerinə yetirilməsinə biz nəzarət saxlayırıq. Ancaq bu təbii ki, təbii ki, bu belə də olmalıdır, yəni cihazlar daha yüksək dəqiqliyə uyğun hazırlanmalıdır. İndi bunlardan danışarkən, yəni ki, ölçmə prosesinin haqqında danışarkən, yəni ki, əsas bu sahədə indi mühazirənin planında da gördünüz, burada metrologiya sahəsində ümumi məlumatlar, metrologiya sahəsində əsas anlayışlar, təyinlər, bunlar hamısı dediyimiz kimi terminlər, təyinlər, RMQ 2999 dövlət, ölçmələrin vəhdətinin təminatı sistemi nöqtə, metrologiya əsas terminlər və təyinlər dövlətləri arası standartlara tövsiyələrdə verilmişdir. Yəni, bu dediyim abbreviatura və o müvafiq qəbul olunma tarixinə baxsanız, orada bu dediyimiz, yəni ki, metrologiya sahəsində qəbul olunmuş bütün termin təyinlərin orada izahı verilmişdir. Məsələn, bu termin təyinlər nədir? Ölçmə prinsipi var, ölçmə metodu var, ölçmə obyekti var, ölçülən fiziki kəmiyyət, fiziki kəmiyyətin qiyməti, fiziki kəmiyyətin mümkün qiyməti və s. bu kimi termin təyinlər, anlayışlar var. Mən burada birinin üzərində dayanmaq istəyirəm, ölçmə obyekti. Bu ölçmə obyekti mötəzənin içərisində də qeyd olunduğu kimi fiziki sistem ola bilər,
proses ola bilər, hadisi ola bilər. İndi bu ölçmə obyekti modeli məfhumu da bəzi mənbələrdə istifadə olunur. Ancaq bilməliyik ki, əgər fiziki sistem yaxud da ki, prosesdən gedirsə söhbət, indi bizim fəaliyyət sahəmizdə, tutaq ki, aqro mühəndisliyi də proses nədir? Proses tutaq ki, bu və digər kənd təsərrüfatı əməliyyatının mexanikləşdirilmiş vasitələrdən istifadə etməklə yerinə yetirilməsi. Burada ölçmə metodu, ölçmə yanaşması, ölçmə prinsipi nə ola bilər? Burada kənd təsərrüfatı aqregatının yerinə yetirdiyi əməliyyatın, belə deyək də, müvafiq parametrləri var. Tutaq ki, torpağın əsas becərilməsidirsə, torpağın bəlli bir dərinlikdə layın çevrilməsi yaxud da çevrilməməsi ilə yumşaldılması nəzərdə tutulur. Burada bu işi yerinə yetirmək üçün müvafiq maşın traktor aqregatının müvafiq elementlərinin, tutaq ki, kötandırsa, laydırlı kötandırsa, kötanın tutaq ki, müvafiq elementlərinin, tutaq ki, cəvahininin, laydırının, çöl taxtasının istismara yararlılıq vəziyyətini, yəni ki, onun yeyilməmiş olması, yəni ki, istismara saz vəziyyətdə olması müvafiq deməli tələblərdən biri kimidir və eyni zamanda kötanın bəlli bir becərmə dərinliyinə nizamlanması. Bu kimi məsələlər önəmlidir. İndi yaxud da hadisə olsa, tutaq ki, belə deyək, nəqliyyat prosesidir. Nəqliyyat prosesi deyərkən yaxud da nəqli olunma prosesidir. Bərk maye yaxud da ki, qaz mühitlərinin qapalı yaxud da açıq sistemlərdə nəql olunmasından danışsaq, burada da tələb olaraq qoyulan nədir? Bəlli bir sərflə, yəni vahid zamanda nəql olunan maye yaxud da ki, qaz mühitini götürsək, onun tutaq ki, saniyədəki, saatdakı, sutka ərzindəki nəqliyyatı və hansı temperatur təzyiqdə olması. İndi siz təsəvvür edin ki, bu dediyimiz parametrlər, yəni bu hadisəni biz izləməmiz üçün əgər baxılan anda ölçmə obyekti olaraq biz qapalı boru kəmərində ötürülən tutaq ki, suyun yaxud da ki, digər mayenin biz temperaturu, təzyiqi, sərfini biz idarə etmək yaxud da nəzarət eləmək istəyiriksə, deməli müvafiq ölçmə vasitələrindən istifadə etməklə məhz o parametrləri biz nəzarətdə saxlamalıyıq. İndi bu nəzarətdə saxlamanın kökündə duran məsələ nədir? Həmin o bizim istifadə etdiyimiz müvafiq metroloji vasitələrinin, yəni ölçmə vasitələrinin göstərişlərinin dəqiqliyinin təmin olunmasıdır. Bu müvafiq ölçmə vasitələrinin göstərişlərinin dəqiqliyinin təmin olunmasının arxasında duran məqam nədən ibarətdir? Həmin ölçmə vasitələrinin mütəmadi deyil, dövrü olaraq üzləşdirmədən, tutuşdurmadan keçirilməsidir. Bunu da metroloji müvafiq xidmət orqanları dövrü olaraq həmin o ölçmə vasitələrini belə deyək, tutuşdurur. Nəticələr belə deyək də, buraxıla bilən həddi aşmırsa, onun istismarına icazə verilir. Əks təqdirdə o dövriyədən çıxarılmış olur. Burada bir başqa bir məqamda sizin diqqətinizə çatdırmaq istəyirəm. Yəni ki, ölçmə obyekti bildiniz, ölçmə obyekti, ölçmə prosesi, fiziki kəmiyyət, fiziki kəmiyyətin vahidi və s. İndi burada həqiqi qiyməti var, bir də ölçmə nəticəsinin xətası var. Bir məsələni istəyirəm, xüsusi vurğulayam ki, bəzi, belə deyək də, musiqilərdə də belə bir fikir var, mahnılarda deyək ki, xətasız qul olmaz. Yəni ki, ölçmə nəticəsinin xətası, ölçmə müəyyən fəaliyyətdir. Müəyyən fəaliyyət deyərkən ölçməyə biz tərif vermiş olsaq nədir? Müvafiq ölçmə vasitələrindən və ölçmələrinin yerinə yetirilməsi metodikasından istifadə etməklə səriştəli personalın həyata keçirdiyi iş prosesi ölçmədir. İndi fikir verin. Mən burada nə dedim? Ölçmə vasitəsi personal, bir də metodika. Bu üçlü tandem deməli təmin olunduqda ölçmə nəticəsi haqqında danışmaq olar. İndi bu ölçmə nəticəsinin xətasını deyirik burada. Yəni ki, olmazmı ki, bu xətasız bu işi yerinə yetirək? Biz nə qədər çalışsaq ki, xətasız ölçməni yerinə yetirək, bu ilk məqamda bizə elə gələ bilər ki, biz xətasız ölçməni yerinə yetirdik. Bu heç də belə deyil, yəni bu labüddür. Ancaq burada əsas diqqətə alınacaq məqam həmin o ölçmələrin xətalarının buraxıla bilən həddi aşmamasıdır. Bəzi ədəbiyyatlarda, bəzi mənbələrdə bu xətalar sistemləşdirilib, yəni ki, bunlar təsdifatlaşdırılıb, bunu demək istəyirəm. Yəni, müvafiq normativ sənədlərdə bu xətaların kəmiyyəti müsaidələr adı altında deməli təqdim olunur. Xüsusilə mühəndislikdə bu daha geniş təşəkkül tapmışdır. Yəni, ölçünün nominal kəmiyyətindən asılı olaraq bu hüdudu, bu həddi aşma deməli reqlamentləşdirilib yaxud da ki, standartlaşdırılıb. Nəyi vurulamaq istəyirəm, əziz dinləyicilər? Deməli, bilirsiniz ki, maşın qarımada bu xüsusi əhəmiyyət kəsb edir. Əgər biz götürsək hər hansı bir nominal ölçünü, tutaq ki, 50 millimetrlik nominal ölçü.
bu 50 mm'lik nominal ölçünün qəbul daxil olduğu sistemdən val yaxud da ki yuva sisteminə aid olmasından asılı olmaya olaraq bunun aşağı yuxarı sərhədləri müəyyən edilir. Deməli burada tutaq ki 0,5-dirsə, 0,3-dirsə buradan hansı nəticə hasil olunur? Hesab olunur ki 50 mm'lik nominal ölçüdən maksimum ən yuxarı ölçü nə ola bilər? 50 tam 5 mm. Ən kiçik ölçü nə ola bilər? 49 tam 97 mm. Yəni bu iki ölçü arasında kifayət qədər böyük variasiya mövcuddur. O variasiya da bizə imkan verir ki, istehsal prosesi fəaliyyətində istehsal olunan məhsulların çıxdaş, yəni defektliyinin qarşısını almaq. Əgər mütləq olaraq göstərilsəydi ki, istehsal olunan məhsul məhz bu nominal ölçüdə təmin olunsun, bu mümkünsüz bir işdir. Yəni istehsal olunan, tutaq ki, vahid zamanda yaxud da ki, növbə ərzində eyni bir məmulatdan o nominal ölçüdə tələb olunan 100-dürsə, təbii ki, o 100 nominal ölçülü, yaxud da ki, belə deyək, ideal ölçülü o belə deyək, hissənin əldə olunması üçün o 100-ün misillərlə artığı həddində deməli məmulat, xammal material deməli çıxdaş edilməsi zərurəti yaranır. Bununla nəyi vurğulamaq istəyirəm? Yəni ölçmə nəticəsi mütləq xətalıdır. Ölçmə nəticəsi xəta ilə müşayiət edilirsə, deməli o ölçmələrə uyğun müvafiq əməliyyatın yerinə yetirilməsində də xəta mövcuddur. İndi müasir dövrümüzdə artıq rəqəmsallaşma o qədər həyatımıza, məişətimizə daxil olub ki, burada müasir avadanlıqlar bax bu xətaların buraxıla bilən həddi aşmamasını avtomatik olaraq rəqəmsal proqramla idarə olunan avadanlıqlarda bu təmin edilir. Bunu indi gələcək mövzularda bunun haqqında böyük, yəni geniş, müfəssəl məlumat veriləcəkdir. Amma mən bir məsələni xüsusi vurgulamaq istəyirəm ki, məhz nominal ölçü məfhumu belə deyək, nəzərə olaraq, yaxud da ki, hesablama nəticəsində alınan rəqəmdir. Ancaq onun dediyimiz kimi, vurguladığımız kimi müsaidə çərçivəsi yaxud da müsaidə hüdudu önəmlidir. Əgər belə olmasaydı, belə deyim, bugünkü istehsal səviyyəsi təmin oluna bilməzdi. Bununla bağlı yeri gəlmişkən nəyi diqqətinizə çatdırmaq istəyirəm? Ötən əsrin 46-cı ilində, yəni 1946-cı ildə ISO deyilən Beynəlxalq Standartlaşma Təşkilatı təsis edildi. Həmin məhz o standartlarda alınan qərarlardan biri də odur ki, maşın qayırmada, yəni ki, belə deyək, o dönəmdə xüsusilə ağır sənayedə bu məsələlər bilirsiniz ki, çox böyük kapital tələb edən sahədir. Məhz bu sahədə dediyimiz o kənara çıxmaların yaxud da ki, istehsalın maya dəyərinin optimal səviyyəsinin saxlanması üçün dediyimiz kimi həmin o müsaidələr çərçivəsi VMOS deyirlər, vahid müsaidələr və oturtmalar sistemi müəyyən edildi. İndi bu standartlaşdırmada bunun haqqında yenə vurğulayıram, məlumatlar sizlərə veriləcəkdir. İndi metrologiyanın bunun bağlılığı nədir, nəyi vurğulamaq istəyirəm? Ölçmə nəticəsinin xətasına gəlmək istəyirəm uşaqlar, yəni əziz dinləyicilər. Bu xəta vurğuladıq ki, bu zəruridir, zəruri deyil, daha doğrusu labüddür. Yəni, bundan qurtulmaq mümkün deyil. Yəni, bizim istəklərimizdən asılı olmayaraq bu xəta daimi müşayiət olunur. İstehsal prosesində də, ölçmə prosesində də. İndi mən onu vurguladım ki, yəni ki, bu xətanın bizdən tələb olunan elə kəmiyyətinə nail olmaqdır ki, o hüdudu aşmasın. İndi məlumunuz olsun ki, belə deyək, istehsal prosesində istər emal prosesi olsun, istər ölçmə prosesi olsun, burada insan amili iştirak edir. İnsan amili də belə deyək, eyni zamanda ölçmə şəraiti məhfumu var. Ölçmə şəraiti də mütləq ölçmə nəticələrinə ciddi təsir edən məsələlərdəndir. Ölçmə şəraiti deyəndə bu, tutaq ki, istehsal fəaliyyəti, yaxud da ki, ölçmənin yerinə yetirildiyi, tutaq ki, müəssisə, təşkilatın yerləşdiyi coğrafi ərazi, dəniz səviyyəsindən hansı hündürlükdə yerləşir? Burada maqnit sahəsi mövcuddurmu? Nəmlik səviyyəsi hansı həddədir? Temperatur necədir? Yəni ona görə deyirlər ki, istehsal şəraiti, yaxud da ki, iş şəraiti xüsusi önəm verilir. Mən bir məsələni də yeri gəldi vurgulamaq istəyirəm ki, kifayət qədər standartlar qəbul edilmişdir. İstər beynəlxalq, istər dövlətlərarası, istər milli standartlar. Yeganə standartdır ki, iş şəraiti, yaxud da otaq şəraiti temperaturu haqqında qəbul olunmuş standart artıq 60 ildir ki, o standart bütün dünyada qüvvədədir. Yəni 20 dərəcə selsi temperatur standartı qüvvədədir. Məhz o temperaturdan aşağı yuxarı olduqda müvafiq emal, yaxud da ki, ölçmə, yaxud da ki, xidmət məsələsində müəyyən
deməli, əlavələr yaxud da ki, tamamlamalar mütləq hesabatlarda yaxud da ki, əməliyyatların yerinə yetirilməsində mütləq qəbul edilir. İndi bu fiziki kəmiyyətlərin deməli, şərti şkalası var, o terminlərə qayıdıran bir də ölçü vahidi var, ölçü vahidləri sistemi var. Yəni burada məqsəd nədir? Bu sahədə məqsəd ondan ibarətdir ki, yəni bütün dünyanın qəbul edəcəyi elə bir hüquqi qanunverici bazaya əsaslanmaq ki, yəni istər Azərbaycanda, istər Norveçdə, istər İsveçdə, istər Kambocada, yaxud da ki, digər Argentinada yerli yetirilən işlər, belə deyək də, hamı tərəfindən qəbul olunsun. Bununla bağlı bu sahədə müvafiq işləri yerli yetirmək üçün metrologiya sahəsində baş təşkilat, kəmiyyət vahidlərinin ölçü və çəkilər üzrə baş konferansıdır. Fransanın Sevr şəhərində yerləşir bu beynəlxalq qurum. Bu metrologiya sahəsində müvafiq qaydaların qəbul olunmasında, müvafiq addımların atılmasında məhz bu baş təşkilat müvafiq addımlar atır. İndi metrologiyadan danışırıq. Metrologiyadan nəyi diqqətinizə çatdırmaq istəyirəm? Dedik ki, metrologiya ölçmələr haqqında elmdir. Metrologiyanın 3 bölməsi mövcuddur. Metrologiyanın müvafiq bölmələri nədir? Qanunverici metrologiya, fundamental, yəni metrologiya, yaxud da nəzəri metrologiya və tətbiqi metrologiya. Bu metrologiya bölmələri, belə deyək də, təyinatına uyğun funksiyaları yerinə yetirirlər. Qanunverici metrologiya nədir? Metroloji fəaliyyətin qanunverici bazasının formalaşması istiqamətində fəaliyyətlə məşğuldur, fəaliyyət növündən məşğuldur. Fundamental metrologiya isə adından da məlum olduğu kimi fundamental tədqiqatlarla metrologiya sahəsində məşğul olur. Fundamental tədqiqatlar deyərkən nəyi nəzərdə tuturam? Bugün, belə deyək, fiziki kəmiyyətlər var, fiziki kəmiyyətlərin vahidləri var. Bəzi fiziki kəmiyyətlərin, bəzi yox, əksəriyyət fiziki kəmiyyətlərin etalonları mövcuddur. Bu etalonların yaradılması, təkmilləşdirilməsi istiqamətində fasiləsiz mütəmadi işlər yerinə yetirilir. İndi bu fiziki kəmiyyət vahidinin etalondan işçi vasitələrə ötürülməsi və necə ötürülməsi? Burada çalışılan odur ki, o bayaq haqqında danışdığımız xəta məsələsi minimizə edilsin. Yəni etalonla işçi, etalon arasındakı o fərqlər ki var, o fərqlərin kəmiyyətinin o qədər ən kiçik qiymətinə nail olunsun ki, bu istehsalat prosesində, deməli, xidmət sektorunda, deməli, göstərilən, yaxud da yerinə yetirilən istehsal olunan məhsulların keyfiyyətinin yüksək səviyyəsi təmin olunsun. İndi burada, bax, bu dediyimiz kimi qanunvericilik metrologiyasının bəlli oldu, nəzəri fundamental metrologiyanın fəaliyyəti məlum oldu, qaldı tətbiqi metrologiya. Tətbiqi metrologiya adından da məlum olduğu kimi qanunvericilik aktlarına söykənməklə, yəni əsaslanmaqla, tətbiqi metrologiya, fundamental metrologiyanın diktə etdiyi məsələlərin istehsalat şəraitində necə yerinə yetirilməsinə, deməli, nəzarəti saxlayan bir fəaliyyət növüdür. Məsələn, bu və ya digər istehsalat şəraitində göstərilən xidmət deyək, yaxud da istehsal olunan məhsul deyək. İndi metroloji xidmətin özünün funksiyası mövcuddur. Misal üçün deyirəm, səhiyyə sahəsində bilirsiniz ki, hamınız indi istəsək də, istəməsək də müəyyən zamanlarda müraciət etməli olur. Bioloji laboratoriyalar var. Laboratoriyalarda müəyyən qan və s. analizlərin nəticəsini necə müəyyənləşdirirlər, yəni necə təhlil edirlər qanı və s. digər insanın o, belə deyək də, sağlamlığına təsir edəcək amilləri. Təbii ki, müvafiq ölçümə metod və vasitələrindən istifadə etməklə. İndi bilirsiniz ki, zaman keçdikcə istifadə olunan məhsul, belə deyək, avadanlıq öz istismar ömrünü başa vurur, yaxud da ki, başqa sözlə desək, dəqiqliyini itirir. İndi bunun dəqiqliyini itirməsinə, yaxud da ki, belə deyək, göstərişlərin dəqiqliyinin, belə deyək, zəifləməsinə, aşağı düşməsinə nəzarəti necə saxlamaq olar? Dediyim kimi, müvafiq qurumlar bu sahədə dövrü olaraq həmin o ölçmə vasitələri tutuşdurulur, üzləşdirilir. Yəni ki, eyni bir parametri, belə deyək də, etalon keyfiyyətində qəbul olunan ölçmə vasitəsi və o müvafiq yoxlanan ölçmə vasitəsində deməli nəticələr tutuşdurulur. Əgər nəticələr dediyimiz kimi buraxıla bilən həddə çərçivəsindədirsə, həmin ölçmə vasitəsi müvafiq laboratoriyada istismarı davam etdirilir. Yox, əgər bu hal
deməli o həddi aşırsa, deməli müvafiq ölçmə vasitəsinin istismarı qadağan edilir. Müvafiq qeydiyyatda, yəni ki, müəssisənin qeydiyyat jurnalında həmin ölçmə vasitəsinin deməli inventar nömrəsi qarşısında onun əgər təmir olunansa təmirə durdurulması qeydiyyata aparılır. Yox, bu çıxdaş bir dəfəli istifadə üçün nəzərdə tutulursa, onun dövriyyədən uzaqla istifadədən, istismardan çıxarılması üçün müvafiq sütunda qeyd aparılır və bu səbkidə yaxud da ki, yenidirsə, yoxlamadan keçirilirsə, alınan nəticə qənaətbəxşdirsə, onun istismara daxil edilməsi haqqında müvafiq sütunda qeyd aparılır. Yəni, belə olmasaydı, belə deyim də, müasir dövrümüzdə istehsal səviyyəsi, yaxud da ki, belə deyək də, bugünkü keyfiyyət, bugünkü texnoloji inkişaf təmin olunub, bugünkü səviyyə çata bilməzdi. Belə, burada indi etalon haqqında dedim, etalon ölçüdür. Bilmənizi istəyirəm, əziz dinləyicilər. Etalon ölçüdür. O elə bir ölçüdür ki, baxılan zaman anında ondan yüksək dəqiqli ölçü almaq qeyri-mümkündür. Ona görə, əgər bunu biz, belə deyək də, tabiçilik prinsipi üzrə düzmüş olsaq, ən yuxarıda, belə deyək də, etalon gəlir, dövlət etalonu gəlir, ondan aşağı gəlir, deməli, tabiçilik prinsipi üzrə gəlir, deməli, ikinci, üçüncü, dördüncü etalonlar gəlir ki, belə deyək də, işçi etalonlar gəlir, yəni ki, nümunələr gəlir. Bu səhvdə, yəni ki, bu tabiçilik prinsipi əsasında bu sistem təmin olunmuşdur. İndi, belə deyək də, bu etalonlar hazırlanması bugün metrologiya elminin, metroloji fəaliyyətin qarşısında duran bir nömrəli problem, belə deyək, beynəlxalq səviyyədə əbədi etalonların yaradılmasıdır. Əbədi etalonlar nədir? Bu, kvant mexanikasından, nüvə fizikasından yararlanmaqla etalonları elə təşkil etmək ki, zaman keçdikcə onların, deməli, keyfiyyətində, onların ölçülərində müəyyən, deməli, kənara çıxmalar olmasın. Ancaq bugün hələ ki o istiqamətdə ideya, elmi, nəzəri, mülahizə təqdim edilsə də hələlik istehsalata bu, belə deyək də, tətbiqini tapmamışdır. İndi bu etalonlar haqqında danışarkən mən qeyd elədim ki, əvvəlcə demək olar ki, əksəriyyət fiziki kəmiyyətlərin etalonları yaradılmışdır. Bu etalonların bir qismi bizim ölkəmizdə də mövcuddur, ölkəmizə gətirilmişdir və zaman zərurət yarandıqca, yəni ki, hansı etalon olmayan etalonların hansınsa zərurəti yarandıqda ölkəyə gətirilməsi mütəmadi olaraq həllini tapır. İndi əksəriyyət etalonlar var. Bu etalonlarla maraqlanan şəxslər Azərbaycan Respublikasının ölçmə vasitələrinin dövlət reyestri deyilən bir reyestr var. Bax, bu dediyim adlan daxil olsanız, hansı etalonlar mövcuddur? Etalon deyərkən, belə deyək, kütlə etalonu haqqında əgər danışırıqsa, bu kütlə etalonu, belə deyək, platin-iridium xəritəsindən hazırlanmış, deməli, silindrik en kəsikli, belə deyək, 33-ün 33-ə ölçüdə 33 mm diametri, 33 mm hündürlüyü olan belə silindrik formalı bir cisimdir, belə bir predmetdir. Bu, kiloqramlıq kütlə etalonudur. Bu, ölçüdən kənara çıxma, yaxud da ki, 90% platin, 10% iridium xəlitəsindəndir. Əgər bu dediyimiz faiz nisbəti, yəni ki, qatılıq nisbəti və eyni zamanda o həndəsi ölçülərdən kənara çıxma etalonun, deməli, dəqiqliyinin itirilməsi anlamına gəlir. Və bu etalonların saxlanması xüsusi şəraitlərdə, deməli, tutulur bunlar. Bax, bu burada verilmişdir, onu sizin diqqətinizə çatdırmaq istəyirəm. Bu rəngli göstərilir, burada görürsünüz, xüsusi şüşə qab içərisində xüsusi atlıqda saxlanır. Bax, həmən bu kütlə etalonudur. Burada da həmçinin görürsünüz, yuxarıda onun kranı var havalanmanı təmin etmək üçün. Burada da həmçinin fərqli kütlələrdir. Bax, bu isə, əziz dinləyicilər, yəni ki, istəsəniz bu internet resurslarında kifayət qədər bu etalonlar haqqında məlumatlar verilir. Bu etalonların, yəni uzunluq ölçüsü etalonudur ki, bunun görürsüz formasını, konfigurasiyasını profilə bənzərdir. Yəni, 20 mm hündürlüyü, 20 mm eni, ortadan yarısı da, bax, o ölçülər də orada göstərilmişdir. Yəni, bu formada hazırlanır. Burada isə rəngli şəkli verilmişdir. Burada, belə deyək də, elektrik kəmiyyətlərinin qiymətlərinin müəyyən olunması üçün komparator deyilən bir cihazdır. Bunun vasitəsilə elektrik kəmiyyətlərinin qiymətlərinin müəyyən olunmasında istifadə edilir. Mən, deməli, bu
bayaqları vurguladım ki, fiziki kəmiyyətlər danışdıq. Fiziki kəmiyyətlər haqqında danışarkən dedik ki, fiziki kəmiyyətlər iki yerə bölünür. Əsas və törəmə fiziki kəmiyyətlər. Bu burada bu belə deyək, şərti olaraq təqdim olunan sxemdə əsas fiziki kəmiyyətlər burada sizlərə təqdim olunur. Əsas fiziki kəmiyyətlər hansıdır? Belə deyək, metr. Metr nədir? Uzunluq ölçü vahididir. Beynəlxalq vahidlər sistemində əsas fiziki kəmiyyət vahidi olaraq. Sonra gəlir saniyə, zaman ölçü vahididir. Kilogram kütlə ölçü vahididir. Mol maddə miqdarı ölçü vahididir. Amper cəryan şiddəti yaxud da cəryanın gücünün ölçü vahididir. Kelvin termodinamik temperaturun ölçü vahididir. Kandela işıq şiddətinin vahididir. Yəni bu oxlar da onu göstərir ki, yəni bu kəmiyyətlərdən birindən digərinə keçid. Yəni bunların hansısa birini müəyyənləşdirdikdə, belə deyək də, əlavə olaraq hansılarındansa istifadə olunması qəbul edilməzdir. Yəni bax bu əsas fiziki kəmiyyətlər qeyd elədiyim kimi bu 7 əsas fiziki kəmiyyətdir. Bu 7 əsas fiziki kəmiyyətin bu sxemdə də beynəlxalq vahidlər sistemində belə qəbul edilibdir. Burada isə həmin o müvafiq dediyim o 7 əsas fiziki kəmiyyətin beynəlxalq və Azərbaycanda hərfi işarəsi necə qəbul olunub burada təqdim edilir. Yəni mənim də tövsiyəm, ricam ondan ibarətdir ki, əziz dinləyicilər, yəni ki, fiziki kəmiyyət vahidlərini xüsusilə elmi fəaliyyətlə, texniki fəaliyyətlə məşğul olan insanlar müvafiq normativ sənədlərdə bu qeyd olunan əsas fiziki kəmiyyətlərin vahidlərinin işarələrini bu göstərilən qaydada göstərmələri mütləqdir, vacibdir. Çünki bu bəziləri öz, məsələn, yaşlı nəsil əvvəllər necə adət etmişlərsə, həmin o qaydalardan istifadə edirlər. Ancaq müasir dövrümüzdə bu sahədə kifayət qədər dəyişikliklər mövcuddur. Bayaqları həmin o fiziki kəmiyyət vahidlərinin fiziki kəmiyyət vahidləri sistemi haqqında danışanda mən dedim ki, məsələn, ilk dəfə ilk vahidlər sistemi 1791-ci ildə Fransada təşəkkül tapmışdı, yaradılmışdı və eyni zamanda həmin o dövrdə 1799-cu ildə deməli yenə dekret imzalanmışdır. Həmin o dekretlə görə arxiv metri, arxiv kiloqramı deyilən deməli etalonlar yaradılmışdır. Və nəhayət 1832-ci ildə isə Karl Gauss deməli əsas və törəmə vahidlərin çoxluğundan ibarət fiziki kəmiyyət vahidləri sistemi yaratmışdır. Yəni burada biləsiniz ki, uzunluq ölçü vahidi olaraq millimetrdən, kütlə vahidi olaraq milliqramdan, bayaq vurguladım, zaman vahidi olaraq saniyədən istifadə edilmişdir. Məhz o dönəmdən, yəni ki, bir 50 il keçdikdən sonra Beynəlxalq Elektriklər Kongresində yenə yeni bir qərar alındı ki, burada SGS sistemi təşəkkül tapdı, santimetr, qram, saniyə deyilən əsas vahidlər sistemi qəbul olundu və bunlarla yanaşı, deməli, burada qüvvə vahidi olaraq dina, iş vahidi olaraq ev qəbul edildi. Bax, bütün bu dediklərimizin fonunda bizə məlum olan nədir? Deməli, metrologiya dediyimiz kimi ölçmələr haqqında elmdir. Metrologiyanın müvafiq bölmələri var, o bölmələrdə müvafiq, belə deyək, təyinatı üzrə fəaliyyətlə məşğuldur. İndi əsas fiziki kəmiyyətlər qeyd olundu. Əsas fiziki kəmiyyətlərlə yanaşı, törəmə fiziki kəmiyyətlər də, deməli, haqqında bəzi məqamları sizin diqqətinizə çatdırmaq istəyirəm. Və burada sual oluna bilər ki, belə bu yerli yerində sualdır ki, biz burada deyirik ki, məsəl üçün, termodinamiki temperatur vahidi nədir? Deyirik ki, Kelvindir. İndi gəlin görək, hansısa bir ədəbiyyatda yox, gündəlik həyatımızda bizə təqdim olunurmu ki, temperatur 15 Kelvindir, yaxud da 50 Kelvindir, yaxud da deyirlərmi ki, məsəl üçün, kombaynın soyuducu sisteminin temperaturu bu qədər Kelvindir? Təbii ki, yox. Bu termodinamik temperatur, yəni mütləq temperatur vahidi olaraq qəbul olunub. Bunun açması nədir? Suyun üçlü nöqtəsinin 273,16-da bir hissəsinə uyğun gələn temperatur 1 Kelvin qəbul edilmişdir. Belə deyək, bizim adət etdiyimiz, yəni ki, bizim coğrafi enlikdə
biz temperatur vahidi olarak məişətimizdə, həyatımızda ən çox Selsi şkalasından istifadə edirik. Selsi şkalasından Kelvini müqayisə eləsək, 0 dərəcə Selsi 273 dərəcə Kelvinə uyğun gəlir. Və müvafiq, deməli, hesablamalar, yəni çevirmə cüsturları var ki, Kelvinə. İndi baxın ki, məsələn, bizdə dərəcə Selsi, beynəlxalq vahidlər sistemində termodinamik temperatur vahidi Kelvin olsa da, bəzi ölkələrdə, qərb ölkələrində fərqli temperatur şkalalarından, temperatur vahidlərindən istifadə edilir. Məsələn, Şimali Amerikada, Amerika Birləşmiş Ştatlarında, Kanada'da temperatur vahidi olaraq Fahrenheit'dən istifadə edilir. Yaxud da ki, Avropa ölkələrində, xüsusilə İngiltərədə Regular deyilən temperatur vahidindən istifadə edilir. Bunlar haqqında gələcəkdə daha geniş məlumatlar veriləcəkdir. Yəni, bu məlumdur. Bunların birindən digərinə keçilməsi üçün müvafiq empirik düsturlar müəyyən edilmişdir. İndi bu əsas fiziki kəmiyyətlər haqqında bunu dedik. Ancaq bizim məişətimizdə, həyatımızda bu dediyimlə yanaşı, törəmə fiziki kəmiyyətlərlə yanaşı, sistemdən kənar qəbul olunmuş fiziki kəmiyyətlər də var. İndi burada törəmə fiziki kəmiyyətlər var ki, sahəni heç kim istifadə edir ki, kvadrat metrdir. Bəzilər deyir, məsəl üçün, 40 sot, 50 sot, 20 sot, yaxud 1 hektar, 100 hektar, 500 hektar belə danışır. Sahə ölçüsü olaraq hektar var, həcm tutum olaraq litr istifadə olunur. Sonra bucaqla bağlı, müstəvi bucaqla bilirsiniz ki, dərəcədir, dəqiqədir, saniyədir, bunların da iştiriklərlə müvafiq işarələnməsi var, bunu bilirsiniz. Zaman ölçü vahidi olaraq saniyədir, dəqiqədir, indi saniyəni bildik ki, beynəlxalq vahidlər sistemində budur. Ancaq, belə deyək də, törəmə sistemdən kənar fiziki kəmiyyət vahidi kimi dəqiqədir, saatdır, sutqadır, həftədir, aydır, ildir və s. qərinədir, bu istifadə olunur. Kütlə vahidi olaraq beynəlxalq vahidlər sistemində kiloqramdır, burada isə, deməli, daha çox tondan istifadə olunur. Temperatur görürsünüz, indi temperatur haqqında dedik, məlumat verdik, bu var. Ancaq bunlarla yanaşı, indi törəmə fiziki kəmiyyətlər təsəvvür edin ki, çox geniş miqyasa malikdir, bax bu törəmə fiziki kəmiyyətlər. Təsəvvür edin, 7 əsasısa minlərlə, 10 minlərlə, 100 minlərlə, deməli, törəmə fiziki kəmiyyətlər və onların müvafiq vahidləri də vardır ki, həmin o vahidləri əsas fiziki kəmiyyət vahidlərinə görə müəyyənləşdirilmişdir. İndi mən nəyi bir daha, nəyə qayıtmaq istəyirəm? Bax, bu danışdığımız fiziki kəmiyyətlər, onların vahidləri, ölçmə metodları, ölçmə nəticəsi, ölçmə nəticəsinin xətası, metrologiya, metrologiyanın bölmələri və s. və ilaxır, bunlar haqqında danışırıq. İndi burada belə deyək, bilmənizi istəyirəm ki, əziz dinləyicilər, bütün bizim maddi aləmdə, bizi əhatə edən dünyamızda mövcud, belə deyək də, hadisələrin, deməli, ölçmə obyektlərini şərti olaraq 12 təsnifat qrupuna, 12 təsnifat sinifinə ayırmaq qəbul edilmişdir. Bunlar hansılardır? Yəni, bilmənizi istəyirəm ki, bizim maddi aləmdə, bizim qalaktikada nə qədər proseslər, hadisələr mövcuddursa, o proses hadisələr məhz bu təsnifat sırasına daxil edilir. Yəni, bu təsnifat sırasını şərti olaraq biz işarə eləmişik, yəni ki, 12 təsnifat sırası kimi qəbul edilmişdir. Birinci nədir burada? Deməli, ölçmə sahəsi birinci, həndəsi kəmiyyətlər hesab olunur. Həndəsi kəmiyyətlərin ölçülməsini danışarkən burada mütləq uzunluqdur, səth formasından meyil etmədir, mürəkkəb səthlərin parametrləridir, bucaqlardır. Mürəkkəb səthlərin parametrləri deyərkən, indi yuxarı kurslarda öyrənəcək, siz dinləyicilər, mühəndislər bunu bilir, səth kələ kötürlüyü, səth dalğalığı və s. məsələlərdir. Yəhər varilikdir, kəlləf varilikdir, konusluqdur və s. Növbəti, ikinci, mexaniki kəmiyyətlərin ölçülməsidir. Mexaniki kəmiyyətlər deyərkən burada qüvvədir, gərginlikdir, burucu momentdir, kütlədir, deformasiyadır, hərəkət parametrləridir. Bir də bu və digər materialların istər metallik olsun, qeyri-metallik olsun, kristal olsun, bəhliyidir. Növbəti, axın, sərfiyyat, səviyyə, maddə həcmi parametrlərinin ölçülməsidir. Növbəti, təzyiqin ölçülməsidir, vakum ölçmələridir. Təzyiq də burada var, barometrik təzyiq var, yüksək təzyiq var, aşağı təzyiq var, bir də vakum var, yəni seyrəklik var. Fiziki, kimyəvi ölçmələr ki, burada özlülükdür, burada kinematik, dinamik özlülük məfhumu var, sıxlıq var, bərk, maya və qaza bənzər maddələrin
nəmlikləri, elektrokimyəvi ölçmələrdir və s. 6-cı fiziki, deməli istilik fiziki və temperatur ölçmələridir ki, burada temperaturdur, istilik fiziki kəmiyyətlərdir. Növbəti gəlir zaman və tezliyin ölçülməsidir. Bununla bağlı bir məsələ, burada bir məsələni yeri gəlmişkən demək istəyirəm, əziz dinləyicilər. Bilməniz istəyirəm ki, keçmiş SSR məkanında mən nədən bayaq vurulayanda, normativ sənədlərdən danışanda onu nəyi demək istəyirdim? Baş təşkilat, belə deyək ki, ölçü və çəkilər üzrə baş konferansıdır, mənzil qərargahı yerləşir Fransanın Sevr şəhərində. Sonra dedim ki, 46-cı ildə təsis olundu, yarandı Beynəlxalq Standartlaşma Təşkilatı, ISO, Cenevri şəhərində İsveçrənin yerləşir. İndi bu təşkilatların, bu beynəlxalq təşkilatların, deməli, işçi dilləri var, işçi dilləri var. Əsas dilləri var, mənzil qərargahı var, bunların əsas işçiləri var. Yəni ki, burada bunlar beynəlxalq sənədlərin qəbulu ilə məşğuldurlar və bunların tövsiyəsi nəzərə alınaraq dövlətlərarası normativ sənədlər işlənir. Bizim yeri dediyim kimi, keçmiş sovet məkanında bu sahədə fəaliyyətlə, metroloji sahəsindəki fəaliyyətlə Mendeleyevin adını daşıyan Ümum Rusiya, o vaxtı Ümum İttifaq Elmi Tədqiqat Metrologiya İnstitutuydu, bugün Ümum Rusiya gedir. Yəni, nəyi demək istəyirəm burada? Yəni, bax, məhz həmən İnstitutun, məhz Rusiya Federasiyasının hüdudlarını, bugünkü hüdudlarını aşmamaqla, deməli, 55 unitar müəssisə yaradılmışdır ki, o unitar müəssisələr metroloji fəaliyyətlə bağlı bu və ya digər etalonların yaradılması, bu və ya digər, deməli, metodik materialların hazırlanması üzrə, deməli, işlərini yerinə yetirirlər. O cümlədən, deməli, zaman tezlik etalonlarının yaradılmasıdır, sərf etalonlarının yaradılmasıdır və s. bu kimi məsələlərlə məşğuldurlar. İndi burada növbəti, deməli, zaman tezliyinin ölçülməsi var, sabit və dəyişən cərəyanın elektrik maqnit kəmiyyətlərinin ölçülməsi var, radioelektron ölçmələri var, yəni ki, radioelektron ölçmələri, akustik kəmiyyətlərin ölçülməsidir ki, yəni burada akustik kəmiyyətlər deyərkən hava və qaz mühitlərində akustik kəmiyyətin ölçülməsidir, su mühitində akustikdir, bərk cisimlərdə akustikadır, audiometriyadır və səs səviyyəsinin ölçülməsi kimi fəaliyyət sahəsindən məşğuldurlar. Növbəti optik və optik fiziki ölçmələrdir ki, bu ölçmələrə də adından məlum olduğu kimi işıq, spektrin görünən hissəsinin, deməli, materialların optik xüsusiyyətlərinə təsiri məsələləri nəzərdən keçirilir. Sonra qeyri-koherent optik şualanmaların parametrləri və s. məsələlər, materialların optik sıxlıqları məsələləri araşdırılır və nəhayət 12-ci ionlaşdırıcı şualanmanın və nüvə konstantlarının ölçülməsi fəaliyyətindən gedir söhbət. Burada, deməli, ionlaşdırıcı şualanmanın dozimetrik, deməli, xarakteristikasıdır ki, burada bu kimi məsələlər, spektral xassələr nəzərdə tutulur, radionükliklərin aktivliyi və s. kimi məsələlər burada bu parametrlərin ölçülməsi məsələləri, bu dediyimiz sahədə nəzərdən keçirilir. Beləliklə, ölçmə sahəsi deyərkən, maddi aləmi əhatə edən ölçmə sahələrinin təsnifat sıralanmasını şərti olaraq 12 qrupa bölmək olar. Bu 12 qrup üzrə bu parametrlərdən danışarkən, yəni ki, bundan kənar bir fəaliyyət sahəsi haqqında danışmaq müşkül məsələdir. Müşkül məsələdir ona görə ki, yəni bu 12 təsnifat qrupu elə seçilib, elə müəyyənləşdirilib ki, istəyirsiniz kosmik fəzanın fəthi olsun, istəyirsiniz aya emmə olsun, istəyirsiniz okeanın dərli Marian çökəkliyinə düşmə olsun, istəyirsiniz dəniz səhti, okean səhti olsun, dağ zirvələrinin fəthi olsun, yaxud da ki, müxtəlif dərinliklərdə arxeoloji qazıntıların aparılmasına və s. sahələrdə, yəni bütün hamısı dediyimiz ölçmə sahələri məhz bu 12 sıralamanın tərkibinə daxildir. Burada mən bir daha qayıtmaq istəyirəm bu beynəlxalq vahidlər sisteminə. Burada nəyi vurulamaq istəyirəm mən? Burada bu hər bir fiziki kəmiyyətin özündə nəyi ehtiva etdiyi məsələsi var. Məsələn, metr. Metr nədir? Alimlərin gəldiyi qənaətə görə əvvəl Paris meridiyanı deyirdilər, neyinirdilər? Artıq bugün mütləq olaraq müəyyənləşdirilib ki, işığın bir saniyədə getdiyi yolun bir bölünsün 299 milyon 462 min
854'te bir hissesi 1 metr təşkil edir. Yəni ki, belə müəyyənləşdirilmişdir. Yəni ki, bilirsiniz ki, işıq sürəti deyəndə saniyədə 300 min kilometrdir. Bu da təxminən, belə deyək, metrlə təqdim eləsək, 300 milyon metr eləyir. 300 milyon metrdən biraz kiçik, onun, belə deyək, 300 milyonda bir hissə zamanı anında getdiyi yol, belə deyək, yuvarlaq götürsək, 1 metr kimi qəbul olunmuşdur. Məsələn, işıq şiddəti, cərəyan şiddəti və yaxud da ki, elektrik sahəsinin gücü, amper. Deyək ki, sonsuz uzunluqlu, aralarında 1 metr məsafə olan, deməli, elektrik naqilindən 1 amper cərəyan keçdikdə, onun 1 metr uzunluğunda yaranan, deməli, qüvvə 2/10^-7 Newton təşkil edirsə, deməli, bu cəryanın şiddəti 1 amper qəbul edilmişdir. Saniyə tərif verilir ki, saniyə nə deməkdir? Saniyə sezyum 133 belə deyək də, atomlarının ifrat nazik təbəqələrinin, deməli, 9 milyard 9 periyodunun hissəsi bir saniyə, yəni yuvarlaq demək, sizləri yormaq istəmirəm, yəni yuvarlaq 9 milyard periyodunun hissəsi bir saniyə olaraq qəbul edilmişdir. Belə deyək, termodinamik temperatur vahidi haqqında dedik ki, 273-116-da bir hissəsi, belə deyək, suyun üçlü nöqtəsinin hissəsi, deməli, termodinamik temperatur vahidi olaraq qəbul olunub, eləcə də digərlərinin, bu istiqamətdə qəbul olunur. Mən bir də maraqlı olması üçün sizin nəyi diqqətinizə çatdırmaq istəyirəm. Yəni ki, bu sistemdən kənar, yaxud da ki, sistem daxili deyəndə nəyi nəzərdə tuturam, əziz dinləyicilər? Burada var, əsas fiziki kəmiyyətlər var, törəmə fiziki kəmiyyətlər var. Bu törəmə fiziki kəmiyyətlərin bir qismi də var ki, bunlar deməli, bu törəmə fiziki kəmiyyətlərin bir qismi sistemdən kənar fiziki kəmiyyət, törəmə fiziki kəmiyyət vahidləri hesab edilir. Amma buna baxmayaraq, bugün həyatımızda, deməli, bundan istifadə edilir. Bəzilərini sizin diqqətinizə çatdırdım, bəzilərini bir daha diqqətinizə çatdırmaq istəyirəm. Məsələn, deyirik ki, beynəlxalq vahidlər sistemində törəmə fiziki kəmiyyət vahidi olaraq təzyiq vahidi nədir? Paskaldır. Harada biz Paskaldan istifadə edirik. Məsələn, hava proqnozu təqdim olunur ki, bugün Respublikada atmosfer təzyiqi, tutaq ki, 760 mm civə sütunudur. Axı, biz heç civə sütunundan danışmırıq. İndi bununla bərabər, amma mühəndislər bunu mütləq bilməlidirlər, çünki həyatımızda hər an-ban bununla məşğul oluruq. Yəni, bunlarla biz həyatımızda bunlarla rastlaşırıq. Məsələn, biz onu bilməliyik ki, beynəlxalq vahidlər sistemində paskal olsa da təzyiqin ölçü vahidi, bəzi fəaliyyət sahələrində, məsəl üçün, SOCAR-da hamı təzyiqdən danışarkən, qaz mühitinin təzyiqindən danışarkən deyirlər ki, 3 bar, 5 bar, 10 bar, 15 bar təzyiqini, yəni ki, bar da təzyiqin ölçü vahididir. Yaxud da ki, bəzi sahələrdə deyirlər ki, su sütunundan ifadə olunur təzyiq, amma bu, belə dediyim kimi, bizdə bununla bağlı kifayət qədər ədəbiyyat mənbələri mövcuddur. Son ildə bizim tərəfimizdən 2015-ci ildə, 2017-ci ildə dərc olunmuş ədəbiyyatlar Universitetin elektron kitabxanasında və kafedrarda, yəni ki, müraciət eləyənlər götürülə bilər. Yəni, elektron resurslar olaraq mühazirə mətnlərində bu ədəbiyyatlarda da hamısı öz əksini tapmışdır. Burada nəyi bir daha vurgulamaq istəyirəm? Yəni ki, bayaq dediyim, temperatur şikalalarının danışdıqda bir şikaladan digərinə keçid, yaxud da ki, təzyiq vahidindən danışırıqsa birindən digərinə keçid, yaxud da ki, belə deyək, işdən, enerjidən, gərginlikdən və s. hansı olur olsun danışırıqsa, bunların misillə, yaxud da hissə ilə ifadə olunan, deməli, bunların önlük şəkilçilərindən istifadə olunur, yaxud da ki, törəmə vahidlərindən istifadə edilir. Eyni zamanda sahə ilə bağlı, həcm ilə bağlı, bütün bunlarla bağlı digər bir məsələ də burada yeri düşmüş, geri gəlmişkən deyim. Bəzi dedik ki, qərb ölkələrində, baxmayaraq ki, beynəlxalq vahidlər sistemində qəbul olunmuş vahidlər, törəmə vahidləri qəbul olunur, onlar tamamilə sistemdən kənar vahidlərdən istifadə edirlər. Məsələn, bərk cisimlərin, qiymətli mineralların dəyərinin yaxud da həcminin kütləsinin müəyyənləşdirilməsində, məsələn, bilirsiniz ki, kristalların çəkisinin kütləsini müəyyənləşdirmək üçün karatdan istifadə olunur. Məsəl üçün, brilliantdır, zümrüddür və s. bu kimi qiymətli daşlarda burada istifadə olunur karatdan. Bəyək xam
neftdən danışdıq, burada barildən istifadə olunur. Beynəlxalq birjalarda, məsələn, New York'da, Chicago'da, yaxud da ki, London birjasında istifadə olunur. Həcm ölçüsü olaraq bu şeldən istifadə olunur, taxıl bununla ölçülür və s. və ilə axırı bu kimi məsələlərdən geniş danışmaq olar. Yəni bununla bağlı bir daha vurğulayıram. Bizim ədəbiyyatlarımız mövcuddur. Ədəbiyyatların arxasında kifayət qədər sorğu materialları var. İstər sistem daxil olsun, istər sistemdən kənar olsun. Yəni bu vahidlər haqqında hansı fiziki kəmiyyətin vahidi hansıdır, əsasdır, törəmədir, sistem daxilidir, sistemdən kənardır. Bunlar hamısı orada geniş əksini tapmışdır və bununla yanaşı eyni zamanda ən son olaraq informasiyanın ölçü vahidləri haqqında orada məlumatlar verilmişdir. Bu sahədə müvafiq fəaliyyət sahəsinin hüquqi qanunverici bazası Nazirlər Kabinetinin müvafiq sərəncamına qədər orada əksini tapmışdır ki, bunu əziz dinləyicilər, siz bunlardan istifadə etməklə həmin o məsələlərlə tanış ola bilərsiniz. Belə, bugünlük bu qədər. Suallar, belə təşəkkür edirəm mənə dinlədiyinizə görə.